Salamlayıram mərkəzli müəllimlər. Bu günləri sizə yeni izahımı təqdim edirəm. Yeni izahımız sertifikasiya müsahibədə verilən sualların açıqlaması olacaq. Hansı ki, 11-i, 12-si və 13 sentyabr ərəfələrində keçirilən müsahibənin suallarıdır. Məsəl üçün belə bir sual verilib. Refleksiya nədir? Refleksiya dərsin şagirdə nə dərəcədə mənimsədilməsini üzə çıxaran bir məqamdır. Şagird üçün nəyin maraqlı olması, şagird üçün yadda qalan məqamların nə olması və hələ də şagirdlərin başa düşmədiyi məqamları ortaya çıxaran bir termindir. Və həmçində deyək ki, refleksiya həm müəllim üçün əhəmiyyətlidir, həm də şagird üçün əhəmiyyətlidir. Müəllimə və şagirdə bugün mən nə öyrəndim, bugün mən nə mənimsədə bildim, öyrədə bildim deyə bütün çətinlikləri və bütün inkişafı ortaya çıxaran bir terminimizdir. Refleksiya aparılmazsa, əlbəttə şagird inkişafdan qalar və dərsin keyfiyyətinin nə dərəcədə olması ortaya çıxmaz, bilinməz. Keçirik digər suala. Belə bir sual veriblər. Niyə bu meyarı seçmisən? Biz demişik ki, meyar şagirddə nəyin qiymətləndiriləcəyini göstərən bir termindir. Təlim məqsədində nə verilibsə, ona uyğun şəkildə meyar çıxarılır. Yəni, şagirddə hansı bacarıqları formalaşdırmışamsa, həmin bacarıqlara uyğun da meyarlar təşkil edib, bu meyarlar əsasında şagirdin fəaliyyətini qiymətləndirirəm və məqsədimdə nədirsə, meyarı da o formada seçmişəm. Sonra, dərs zamanı resurslarınız nələrdir? Əlbəttə ki, dərs zamanı bizim resurslarımız aşağı texnologiyalı resurslarda ola bilər, yüksək texnologiyalı resurslarda ola bilər. Məsəl üçün, aşağı texnologiyalı kitabdır, dəftərdir, əyani vəsaitlərdir, şəkillərdir və s. Bunlar hamısı qlobus, xəritə falan, bunlar hamısı aşağı texnologiyalıdır və mənim resurslarımdır. Amma mən əgər orada artıq digər notebooklardan və s. proyektordan və digər avadanlıqlardan istifadə edirəmsə, bunlar da mənim yüksək texnologiyalı resurslarımdır. Sonra qrup işi qiymətləndirmə nəyə əsasən olur? Hə, qrup işində qiymətləndirmə nəyə əsasən olur? Əlbəttə ki, biz demişik ki, şagirdlərin qrup işində fəaliyyətini qiymətləndirmək üçün təkcə o verilən tapşırığın nə dərəcədə yerinə yetirilməsi yox, o tapşırıq üzərində hansı şagirdlərin fəaliyyətinin olması, birinin digərinə olan düzgün istiqaməti, rəy verməsi, əməkdaşlığı, öz fikrini digərlərinə düzgün bildirməsi, öz töhfəsini digər yoldaşlarına verməsi, qrupda olan konfliktlərin yaranmaması, bütün bunlar hamısı nəzərə alınaraq qrup işini biz qiymətləndiririk. Əsasən, qrup işini nə üçün təşkil edirik? Yoldaş qiymətləndirməsi aparılması üçün, şagirdlərin birgə öyrənib və bir-birini qiymətləndirməsi üçün. Konstruktiv rəy deyin. Konstruktiv rəy demişik iki istiqamətdə olur, gələcəyə yönəlik və idrakiyə yönəlik. Yəni, düzgün rəy forması konstruktiv rəydir. Yanlış rəy forması destruktiv rəydir ki, keçmişə yönəlik və emosiyalara yönəlikdir. Yadınızda saxlayın ki, konstruktiv rəy deyin deyirsə, əlbəttə biz deyərik ki, məsələn, mətindən amonim və çoxmənalı sözləri seçib yazarkən onları bir-birindən fərqləndirməkdə çətinlik çəkmisən. Əgər amonim sözlərin qaydası ilə çoxmənalı sözlərin qaydasını tam olaraq anlasan, gələn dəfə bunu düzgün yazacaqsan. Bu, mənim bir istiqamətimdir. Və yaxud da artıq mən deyirəmsə ki, amonim sözlərin, məsələn, iki mənası var, ikidən daha çox mənası varsa, bu sözlər çoxmənalı sözlər hesab edilir. Bu qaydanı yadda saxlasan, gələn dəfə düzgün yazacaqsan. Bu, artıq korrektə edici rəy kimi gedir. Çünki tam olaraq istiqamət yox, tam həmin səhvin necə çözülməsi üçün yol göstərdim. Bu da mənim həm konstruktiv, daha dərinə getsək korrektə edici rəyimdir. Sonra, digər sual belə verilib, refleksiya nə üçün lazımdır, bunu bayaq izah elədim. Refleksiyanın üsullarını da demişəm sizə, üsul deyəndə 3-2-1-1-B, vasitələr isə müsahibə, müzakirə, cümlə kökləri, çıxış bileti, şəxsi jurnallar və s. Hətta sual cavabla da aparıla bilər. Sonra, digər suallar belə verilib. Şagirdlərə düşünmə vaxtı verirsinizmi? Şagirdlərə düşünmə vaxtı vermək mütləq şəkildə olmalıdır. Niyə? Çünki bir şagird fikrini tam cəmləyib deməkdə çətinlik çəkə bilər. Bunun üçün də biz çalışırıq ki, şagirdlərə düşünmə vaxtı mütləq şəkildə verilsin. Məsələn, bunun qaydası da var. Biz deyirik ki, şagirdin pasivliyinə görə bunu müəyyən edirik.
Məsələn, qapalı suallara daha az vaxt veririk, açıq suallara daha çox vaxt veririk. Niyə? Qapalı sualın dəqiq, düzgün bir dənə cavabı var. Bunu dərhal fakt olaraq yadında saxlayıbsa deyəcək. Amma açıq sualı öz fikrini bildirmək üçün onu ümumiləşdirib, öz fikrində tam cəmləyib ifadə etməsi üçün ona müəyyən qədər vaxt lazımdır. Bu da biz deyirik, məsələn, açıq sualları 1 dəqiqə, hətta 2 dəqiqəyə qədər olar mümkündür vermək, amma qapalı suallar daha az müddət ayırırıq. Sonra keçirik digər suala. Ev tapşırığını nəyə əsasən verirsiniz? Ev tapşırığını biz verərkən mövzumuz nə üzərində qurulub? Təlim məqsədimiz nə idi? Şagirddə hansı bacarıqları formalaşdırdıqsa, şagirdin yaradıcı tətbiq etməsi üçün də biz elə həmin mövzu üzərində tapşırıqlar verməliyik. Yəni, bugün nə mənimsəyibsə, evdə də həmin mövzu üzərində o tək başına fərdi olaraq işləməli və ev tapşırığını necə etməsi üçün artıq biz ona istiqamət də verməliyik. Yəni, mövzu nədirsə, ev tapşırığı da mövzuya uyğun və təlim məqsədi nəzərə almaq şərti ilə verilməlidir. Daha sonra, şagird KSQ-də köçürürsə, nə edərsiniz və ümumiyyətlə, şagirdlərin bir-birindən köçürməməsi üçün nə edirsiniz? Bir neçə istiqamətdə verilib bu sual. Şagirdlər əgər bir-birindən köçürürsə, bunun günahkarı müəllimdir. Demək ki, test tapşırıqları tərtib edilərkən bir neçə variantda tərtib edilməyib və suallar hədsiz dərəcədə bir-biri ilə eynilik təşkil edir. Amma biz çalışmalıyıq ki, mövzunu nəzərə almaq şərti ilə bir neçə variantdan ibarət test tapşırıqları hazırlayaq. Hətta o variantlar daxilində olan suallar belə bir-birindən fərqli olsun. Yəni, mövzu eynidir, amma fərqli tipli tapşırıqlardır. Və burada biz həmçində nəyi nəzərə alırıq? Şagirdlərin potensial səviyyəsini nəzərə alırıq ki, hər birinə öz potensialına uyğun tapşırıqlar düşsün. Heç köçürməyə ehtiyac olmasın, əgər onu anlayıb cavablandıra bilirsə. Və bunun baş verməməsi üçün biz demişik, hər zaman şagirdlərin yer dəyişməsini apara bilərik, bu haqda şagirdlərlə maarifləndirici söhbət apara bilərik öncədən və şagirdlərimizi inkişafa aparandan sonra heç köçürməyə ehtiyacları belə qalmayacaq. Rubrik nədir? Rubrik haqqında danışın. Müəllimlə, rubrik qiymətləndirmə cədvəlidir, hansı ki, meyarların və keyfiyyət səviyyəsinin, meyarlara uyğun keyfiyyət səviyyələrinin birləşdiyi bir cədvəldir. Qiymətləndirmə sxemi də deyirlər, qiymətləndirmə şqalası da deyirlər, rubrik də deyirlər. Rubrik iki cür olur, hansı ki, biz qısa müddətli holistik, uzun müddətli analitikdən istifadə edirik. Bundan əlavə, bizim iki tipdə də rubrikimiz olur. Bir var, sadəcə ümumi tapşırıqlar üçün, ümumi rubrik istifadə olunur. Hər bir tapşırıq üçün istifadə etmək mümkündür. Amma bir də var, biz onu hazırlayırıq yalnız bir tapşırıq üçün. Buna deyirik, tapşırığa əsaslanan rubrik. Və rubriklər nə üçündür? Həm yoldaş qiymətləndirməsi üçün, həm müəllim qiymətləndirməsi üçün, həm şagirdin özü-özünü qiymətləndirməsi üçün, meyarlarla tanış olması üçün bir cədvəldir. Keçək digər sualımıza. Təlim nəticəsi maksimum neçədə nə? Çıxarmaq olar və reallaşdırmaq olar. Amma belə deyək də, təlim nəticəsini istənilən sayda çıxartmaq olar alt standartdan. Deyək ki, biz bir alt standartdan 5 dənə, 4 dənə çıxartdıq. Amma biz nəyi qarşımıza qoyuruq? Niyə görə deyirik ki, bir alt standartdan maksimum 2-3 dənə çıxarmaq olar? Minimum 1 dənə, maksimum 3 dənə. Bunun səbəbi var. Əgər bir təlim məqsədini 45 dəqiqə ərzində reallaşdıra bilməyəcəksə, vaxtımız çatmayacaqsa, onu reallaşdırmaq üçün avadanlığımız, mühitimiz, bizim üçün şərait yaratmırsa, heç onu əvvəlcədən çıxartmağımız məsləhət deyil. Sonra alt standartı neçə dənə götürmək olar? Alt standartı, yenə deyirəm, olur bəzən müəllimlər icmal yazarkən 3 dənə ora standart yazırlar. Nə gözəl, amma 3 dənə standartı uyğun məqsəddə çıxardırıq. Onları reallaşdırmaq var yenə. Əgər biz bir şey istifadə etməyəcəksə, sadəcə o icmalı yazmağımızın heç bir mənası yoxdur. Biz mövzunu tam mənimsətmək üçün, onu dərindən mənimsətmək üçün standartlarımızı təyin edirik. Məzmun xətti üzrə standartlar seçirik mütləq şəkildə. Daha sonra isə ona uyğun şəkildə də təlim məqsədimizi smart texnologiyasına əsasən və müəyyən qaydaları nəzərə almaqla çıxarırıq. Şagird gündəliyinə meyarları yazırsınız, yoxsa rəylə qiymətləndirirsiniz? Şagirdin gündəliyinə meyar yazmaq daha üstünlük təşkil edir. Nəyə görə? Əsasən biz meyarlar üzrə
qiymətləndiririk və hətta onu meyarı yazmasaq belə, orada çalışırıq ki, şagirdlərin keyfiyyət səviyyələri ilə qiymətləndirək. 4-cü keyfiyyət səviyyəsi, 3-cü keyfiyyət səviyyəsi, 2-ci, 1-ci və bununla valideyn artıq maariflənib deyə bilir ki, 4-cü, 3-cü, 2-ci, 1-ci səviyyə nə deməkdir. Amma bizim orada rəy yazmağımız, əlbəttə ki, gündəlikdə aşağı hissədə müəyyən qədər ümumi rəylərimizi yaza bilərik. Şagirdə bu həftə boyunca sən necə cavab verdin, nələrə diqqət yetir. Amma hər gün olan dərsə görə biz orada yer ayrılmayıb deyə yaza bilmirik. Buna görə də keyfiyyət səviyyəsi ilə qiymətləndiririk və meyar orada nəzərə alınır. Mütləq şəkildə. Amma rəylərimizi biz şifahi şəkildə də vaxtında şagirdimizə bildirməliyik, həssaslıqla çatdırmalıyıq ki, şagird məqsədinə daha asan və daha tez çatsın. Sonra, digər tapşırığımız belə verilib, fənninizin məzmun xətlərini söyləyin deyiblər. Hər fənnin özünə görə məzmun xətləri var. Məsələn, rus dilində Озёриванье, говорение, читание, письмо bunlar rus dilinin məzmun xətləri idi. İndi digər fənlərin də məsələn Azərbaycan dilini anlama, danışma, oxu, yazı, dil qaydaları hər fənnə görə ayrı-ayrılıqda dəyişir. İş metodları soruşulub. İş metodları deyilirsə, əlbəttə ki, bu metod deyəndə biz bilirik ki, bu üsullardan söhbət gedir. İş forma başqadır, iş üsulları tamam başqadır. Məsəl üçün, forma работы deyirik. Forma работы bizdə gedir iş formaları. Amma biz deyəndə ki, metod deyəndə artıq sırf gedir iş üsullarımız. Daha sonra bizim hələ ki izahımız bu qədər. Çalışdım ki, müəyyən qədər sizə izahlarımı verim. Çalışın, müəllimlər, bu icmalda olan hissələrə diqqət yetirin. Çünki bu ilki suallar sırf icmal üzərindən verilir. Əgər bunlara diqqət yetirsəz, ümid edirəm, hər biriniz uğur qazanacaqsınız. Kanalımıza abunə olun, paylaşın, videolarımızı qoy, hər kəs yararlanıb uğur qazana bilsin. Təşəkkür edirəm.